yine sabahınız hayır. Çünkü saat 6'ya 20 dakika kalır. Düzdür, siz 7 saatlerini izleyeceksiniz. Bu dəfəki səfərimiz Zaqatala qax zonasına olacaq. İnşallah ilerleyen dəqiqələrdə neler olacaq, ne yiyəcək, hamısının ətrafını görəcəksiniz. Getdi, heç mi? Gerek yok. Komplotumuz yoktu bu dəfə. Görək onsuz nə gələcək başımıza. Zapravkada. Zapravkada hələ var. Görək. Ya çox getmirdi. Dedim sənə. Yolumuz da nə qədər qalıb? Yolumuz hələ ki 240 km Şəkiyə qədər. Harada yoxuz indi hikmət? Şamaxıdan önce çıxmağa hazırlaşır. 8'e qalıb 10 dəqiqə. Valla zözüb bozlanma var idi amma gəlirik də tanqa başıb. Deməli 184 km qalıb Şəkiyə qədər. Bəzi də bizi gözləyir orada. Saat 9'da işləyib artıq İsmaildayıq. Belə bir mənzərəni gördük, dedik biz saxlayaq. Sizə də göstərək. Bu arada da yolda keçdiyimiz bütün maşınlar gəldi keçdi bizi. Keyif təzədən bir də onları keçmək lazım. Tam da mənzərəyə var. Çox adam tanıyır, müharibə vaxtı çox xidmətlər olur. 041 Latın. Heç nə belə, gedə bir qismat çörək yiyək. Ondan sonra da ki, baxaq görək, zamanat yürüşsün. Patrula belə bir yəndə şey qoymuş, tamam. Pipa dəmir bu fəzdə. Buradan da betrobada ismini geri dəyməsin. Hələlik belə. Belə yola verək. Gedək, gedək, öldü yazınlar. Daha tiplərə bax, hava orada. Ha, hiç var. Ne nedir? Heçnə, gəldik, qlazokumuzu yedik. Qayğanaq kimi qlazokumuzu yedik Şəkidə. Şəkinin Yasamalı. Yasamalıdan köçmüş kafedə yedik yeməyimizi. İndi gedirik qaxa doğru. Əziz də qarşıdadır. Nə oldu xidir Şəkidə? Görsən Orxan, çöl maşınları hamısı yoxdur, çirkilər, o qədər çirkilər. Bu indi qabağımızdakı 2.7 dizildir. Biz öyrəşmişik bu Grand Cherokee-lər görəndə ancaq 4.7, 5.9, 5.2. Mənzərəni hər dəqiqə görmək olun. Bir kənara. Deməli, Azərbaycanın ən uzun körpüsüdür. Düz. Əz bu körpünün adı nədir? Mənim adı yoxdur. Deməli, Azərbaycanın ən uzun körpüsüdür, Şin çayının üzərində yerləşir. Uzunluğu da 1 kilometrdir. Yəni, bu da yeni məlumat oldu bizim üçün. Artıq qalxdayıq, rez var. Gözünə məsini gördüm. Gördüm, gördüm, onun seriyası heç yaxşıdır öylə, poxodur, nədir? Əməlləri belə cüz qayıtıdır, deyirəm, nə gəlir, qaymaşından bundan iyidir də. Elə indi də gürcüdə elə bulardır, Şikodadır da. Deməli qalxdayıq hal-hazırda. Getməli olduğumuz yerə təqribi bir 10 km qalır. Qarabada elə getməli, Gürcistandayım, nə qarşam burada. Deməli, gedəcəyimiz yerə haradasa 10 km yol qalıb. Orada da bizi maşınlar gözləyir. 3-4 maşın gözləməlidir. Arkada da Wrangler dartırır, da Wrangler harda. Neyse tabi ise, sabah düşsen ki de ara kalkarız. Ha, alınsa kalkarız. Ben sabah hava karanmasa maşın yolu var, kalkarız oraya. Ha, Hikmet, bu kilise neydi sen dedin? Evet. Qadim. Səhv şey daha üzülü sayın. Səhv deyirsə düzəldin. Bəli. Qadim Alban kilisəsi olmalıdır, məbədidir. Ama büyük orada kalkmasın Meryem Ana ruhu bizden inciye sonra. İnciyer, inciyer. Orada maşın kalkır ki.
yoldan. Mütləq qalxaq. Buradan çox keçmişəm ama buranı görməmişdim. Mənzərə deyiləm. Qayıtdıq yola. Qayıtdıq, nəhayət yola qayıtdıq. Biraz yolumuzu çaşmışdıq. Biraz problemlər vardı, onları həll elədik. Davam edirik. Düzü biraz gecikmişik. Ama neyini yək? Olacağı çare yoxdur. Bir dənə. Rayonların həqiqətən də yazı başqadır, qışı başqadır. Çox maraqlıdır. İzləmədə qalan irəndə yaxşı kadr olmalı. Həqiqətən burada gözümüzlə gördüklərimizi kamera vasitəsilə tam çatdıra bilmiriksə. Yəni, telefonla çəkirsən, nə bilim, profesional kamera ilə çəkirsən, yəni, görürsən ki, gözünlə gördüyündən əski bir şeylər çəkmişsən. Yenə də, yəni, nə bacarlıq göstərməyə çalışırıq. Xan demişdi, haradasa çəkiliş aparmaq olmaz. İnşallah ki, ora çatmamışıq hələ. Yəni, hələ bura deyil ki, bir tadan gün qalxmışdıq, yaylar. Yataqlar olan yerdə yox, burada problem yox. Həbsədə yol boyu elə xırda-xırda çəkərik özümüz. Gəzin hər çörəyi tapmamışsıq, biz hər çörəyi bol eləmişik. Deməli... Ye, oxan, al. Ye, ye. Ye, ye. Deməli gəldi, burada bizi gözləyəm. Bir dənə də... Şuraki var idi. Şimdi koşuldu birbirimizə buradan qalxacaq. Köhnə Suvagil kəndinə. Görək nələr olacaq, nələr. Hələ ki. Gedirik. Birinci lujamız nədir? Birinci. Sağ ol, lan mutsinin yerini istifadə eləmirəm. Bizələr onu deyirik. Gəzdiririk, onu gəzdiririk. Ölkə turuna çıxartmışam. Kibən, bu yəqin ki, çayın yolu da belə bu. Hə, çayın içi ilə gedirik. Yazda buradan çay gedir. Amma o günləri buralar bütün qar idi deyəsən sən. Hə, kesinləri bura qar idi. Biz o vaxt ola bilmədik. Gəlmişik quru vaxtına. Çünki də qəmbərliyin içi ilə gedirik görək. Axıra hara gedir. Ya, inanmıram da kəndin bundan başqa yolu olmasın. Şəkil başa düşdüm. Başlar tez vakit çıxıyor yerə. Daha imkanı da bura. Biraz daha hatırlı bir 10 metr. Daha iyi bir şey. Suda burada da molekül ettirdi ya. Oh yeah. Allah
köyünə sıva gedə qalxırdı. Görə qabağda nə gözür, hələ köfrad yoxdur, heç nə yoxdur. Çay yolu gedirik. Eləyənə görə qabağda buz var. İndi gedək görəcəksiniz. Maşınlar da buradadır, bəziləri qoşula bilmədi. Biraz qoşa gəlməz hal oldu ona görə. Amma indi görək də nə olacaqsa izləyin. Hamısını görəcəksiniz. Enklopediya cadı. Nöqtəm ulaşan. Gözdə sevirsən. Dinləmin, qalalım. Hələm yöndəricilə. O nədir o? Bəndi? Hə, vegan film, vegan kalvasası. Gözəl də cəhəndən düşüb edəliyə. Gün dağın arkasına geçir yavaş yavaş. Rescue sen ne oldu? Minus 7. Hani bir pultla söndürdüler de. Feti söndürdüler. Feti söndürdüler. Ürəkli ol, ürəkli ol. Demir, geçir. Maşın məndə əsil nəzil qoymadı, qatdandı ortadan. Hə, bir dəfə büküldü, düzəldi. Sənə bun qabağı da o qədər uzundur ki, heç nə görsəm mi? Heç gör bunu m***dı. Basır gedirik. Bilməm, indi kamerada nə qədər görsənir. Konkret qəmbərlikdir də bura. Daha bura Azadın yeridir, gələ burada təkərin zırın. Əziz, deyirəm, yaxşı ki Azad gəlməyib, ey bura. Buradan hardan keçəcəydim bax. Dedi o. Kısa bir yer var. Elə oradan atlanacaqdım. Oradan atlanacaqdım. Bu verməyəm dedim qoy sənə də çəksin.
Bir daha 5'li istiva. Gördük. Ha. Carter istiyor diyor. Elə maksimum böyük götürdüm. Aha pas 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 diyanma, diyanma, diyanma. Sö. Allah çək. Ne diyebilirsiniz bu birbirine yakın tikilen evler hakkında? Arka, sen ne mi? Ben maşına kadar süreceğim artık yok. Peş vurur peşe. Krantlar bu söyledim. Krantın ikinci gözü asıllı ye. Orkan sen ne mi? Şu evleri birbirine yakın tikibler ki. İsti olsun. İsti olsun ha. Böyle şey yok diye. Bir patrolu nezara alın. Ha, uçsuz buzaksız yerlerdi. Bunun bir... Biraz geniş koy yolu. Ne olacak? Ağıl gibi öz maşını biz getlere sok diye.
Sağa götür. Duvar kimi yetti ya. Oğlu taş çıxıb indisə. Laba boyumuza dəyməz. Ha İsmet abi. Söhbet elə. Başa gördünüz ha? Yok. Sen co-pilotun ardadır. Co-pilotum kestelenim. Co-pilotum kızdırım. Co-pilotum burada olsaydı da çıkardı batardı da o aşağıda. Ha tamam. Üstümüze geldi sonra gayet dikkatli. Gel gel devam edelim. Şiştik yeni artık. İsmet. Doğuşan neydi? Doğuşan canlıdır. Memeli canlı. Sen de görürsün. Başa dola. Eşine kaydımın başı seçeyim. Gördün basarken getti gibi. Neşancı de. Burada kim be? İki. Üçüncü değil. Bizden idi. Üçüncü diyor ya. Ulan Sony'de hele bir diyor batarya. Soyuk yiyir de. Buhar adayı. Bura bu yan taraf bu gaz kendi. Bu yan taraf köhne suvagil. Ha hele köhne suvagil de satmamış. Ha yok hele yok. Hele tezelerdeyim. Yolun ne başlıyor diyor. Hatırlayacağım giyirem bunu. Baya orada gördüm. Yeni suvacil, bizim yakın buralarda olan da köyünlerse. Bu kent ora köşübeler. Ha köşübeler. Yaşar var orada. Bir nefer yaşıyor havalı. Aa, ne tek o yaşıyor. Hiç yok. Kendin adı ne? Gaz kendi. Gaz. Burada da gaz. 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 Yukarı bir köyünlerse. Acaba bir yazıyı da görse orası. Gars, gars. Yok yok, gars. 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 Lima vardı da bizden gelmeliydiler, geçtiler kabahtan. Aa, oradadılar onlar. Evet. Onlarda yaxşı toç var abi. Necə ki? Babat vurub var onlar 100 saat. Yaxşı. Araq maraq nə gəldi götürmüşdülər. Çarəsi odur bu soyuqda. Ha. Başqa yol yoxdu yani.
keçin, keçin. Ve saklama. Hikmətin patnoşkasını görürəm də burada. Can hayatı, can, can. Niva botlar da ama. Ha, değil, o dört tane Niva var. Sonra dediler ki Niva gel. Taliban pikabı geldi. Sağ olun. Geldi köməyə. Birinci qoşdu. Baxın, buranı görün, görün. Araza mesaj göndərəm də. Hep beraber kömek ediyoruz. Yok.